Dövlət başçısının bununla bağlı fikirlərindən hansı ə, əsas elementləri qeyd edərdiniz? Çox sağ olun Murad bəy. Əlbəttə ki, Rusiya mövzusu MDB məkanında çox aktual mövzulardan biridir və incə həssas mövzulardan biridir. Bildiyiniz kimi artıq Rusiya xarici siyasətini 2020-ci ildən başlayaraq həssas döyənə başlayıb və əgər son ə, 25 il, 30 ilə yaxın müddət ərzində dünyanın bir qütlüyünü Moskva tərəfi qəbul edirdisə çünki açığı zəif idi. NATO-nun genişlənməsini istəməyərəkdən qəbul edirdisə, düzdür. Ancaq də o dövrdə 96-97-ci illərdə Yersen Rusiyası aldadılmışdı əslində Amerika tərəfində. İndi Rusiya dövlət başçısı NATO qarşısında, Bush qarşısında müəyyən şərtlər qoyur və o şərtlər də biz bilirik ki, bu son 2 gündəki danışıqların əsas mövzularından biridir. Ukrayna ilə bağlı, raketlərlə bağlı və s. Belə bir məqamda bu gün rus sümməqamlarının Qara Bağda olması, bundan əvvəl bundan sonra ə, demək Qara Bağdan sonra onların Qazaxstana ilk dəfə olaraq kollektiv tərəfkəsi müqaviləsi təşkilatı çərçivəsində daxil olması, bu yenidən bu mövzuları təbii ki, gündəmə gətirir və cəmiyyət də bununla bağlı ekspertlər də müxtəlif mülahizələr irəli sürürlər. Ümumi şəkildə prezidentin sümməqamların burada olmasına müsbət qiymətləndirilməsi, təbii ki, prezident diplomatdır və Azərbaycanı hər zaman böyük platformalarda tam olaraq necə lazımsa təmsil etdiyini biz görürük. Kimlə necə danışacağını, nə vaxt nə deyəcəyini çox yaxşı bilir. Eyni zamanda prezidentin çıxışında bir məqam da xüsusi ilə vurğulanmalıdır ki, bunu məndəcə sühmə məqamlar da artıq bu gündən sonra da Rusiya Müdafiə Nazirliyində belə deyək də ə, başa düşməlidir və diqqətində etməlidir ki, biz hətta orada kiçik bir faizləri də bilirik. Biz bilirik ki, Laçın dəhlizinə Laçın dəhlizində nə qədər Erməni daxil olub Xankəndən gedərkən 91% Erməni avtomobili yoxlanılmır. Yəni 91% avtomobilin yoxlanılmaması bu nə deməkdir? O deməkdir ki, sülh məməlumatlar Laçın dəhlizində girişdə heç kimdən avtomobili yoxlamırlar, şəxsiyyət vəsiqəsini yoxlamırlar, avtomobillər silahla ola bilər, orada müxtəlif insanlar da ola bilər, nə bilirəm, təxribatçılar və s. də ola bilər. Amma bunun əvəzində geri qaytararkən artıq Xankəndindən onların 46 faizi cəmi cəminin 46 faizi yoxlanılmır və yazılan çoxu yoxlanılır. Amma əksinə başqa ə, prosedur başqa cür olmalıdı. Çünki Xankəndi və girişdə və daha sərt nazaret. Da. Albatta ki, girişdə daha sərt olmalıdı. Çıxış Ermənistan'a çıxışıdı. Evmendlərin Ermənistan'a çıxışıdı deyə burada artıq belə də daha mülayim olmalıdı. Albatta biz çox yaxşı bilirik ki, sülməranların son zamanlar ə, o müvəqqəti to you ərazilərdə müvəqqəti məsuliyyət altında olan ərazilərdə binalar inşa etdirmələri, faktiki olaraq onların yardımı ilə eyni zamanda müxtəlif komplekslər inşa etdirmələri, humanitar yardımları ona isqamətlenib ki, bu ərazidə bu bölgədən ermənilər qaçması və gələcəkdə Rusiyanın Qara Qabağ məsələsində müəyyən təbii istəkləri də var. Əgər Rusiya demarkasiya və delimitasiya məsələsində bilər deyəndə ki bu Rasim müəllim demiş çox uzunmüddətli bir prosesdir. Bizim hələ Gürcistanla demarkasiyamız bitməyib. Özbəkistan, Qazaxstan yalnız və yalnız 30 ildən sonra sentyabrdır 2021-ci ildə bu məsələni başa vurdular. Bildirir ki, bəli, mən bu məsələyə razıyam və yaxud kommunikasiyalarə razıyam, amma ən əhəmiyyətli məqamlardan biri də bu Laçın dəhlizi və Qarabağın şimal məsələsidir ki, burada Rusiyanın mühüm istəyi var və bu istəy Avrasiya ittifaqı ilə bağlıdır. Buralar bu hətta onunsa mənadır kollektiv təhlükəsiz müqaviləsi təşkilatı ilə bağlıdır ki, mən düşünürəm ki, Bakı və Moskva arasındakı münasibətlərdə biz yaxın aylarda bu mövzuların daha tez-tez gündəmə gəlməsini şahid olacağıq. Qasım, siz məsələ